Salam hörmətli abituriyentlər, Yaponiya mövzusunda danışırıq. Yaponiyanın yeni dövr tarixi xüsusilə 19-cu əsrdən başlayırıq. 19-cu əsrdə Yaponiyada ali hakimiyyət Tokugawa sülaləsindən olan Shogun'a məxsus idi. İmperator xeyli əvvəl Yaponiyanı qapalı ölkə elan etdiyindən kəndli və samuraylar yoxsullaşmışdı. Bu dövrdə Shogun rejimi Yaponiyanın qapalılıq siyasətini dağıtmağa çalışan ABŞ və Avropa ölkələrinin təzyiqi ilə üzləşir. 1854-cü ilə gəldiyimizdə görürük ki, ABŞ və Yaponiya arasında sülh və dostluq, əməkdaşlıq haqqında müqavilə imzalanır. Belə ki, bu müqavilənin şərtinə əsasən Amerika Birləşmiş Ştatlarının gəmilərinə Yaponiyanın bəzi limanlarına Shimoda və Hakadate'yə girmə hüququ verilir və Shimoda'da ABŞ konsulluğu yaradılır. Bu müqavilə ilə də Yaponiyada özünü təcrid siyasətinə son qoyulur. Yəni, sual düşsə ki, Yaponiyada özünü təcrid siyasətinə son qoyulması 1854-cü ili götürürük. Bir neçə il sonra ABŞ ilə imzalanan yeni müqavilə ilə Amerikalılara ticarət güzəştləri və eksterritoriallıq da verilir. Tezliklə Rusiya və bəzi Avropa dövlətləri ilə də Yaponiya belə müqavilələr imzalayır. Mei Mutsuhito Yaponiya tarixinin ən əhəmiyyətli şəxslərindən biridir, bəlkə də birincisidir. Çünki Yaponiyanın Yaponiya olmasında bu adamın müstəsna rolu var. Onun hakimiyyətə gəlməsi ilə Yaponiyada burjuwa inqilabı başlayır. 1867-68-ci illəri əhatə edir və o yeni hökumət proqramı elan edir. Müşavirlər tərəfindən hazırlanan və imperator tərəfindən həyata keçirilən yenidən qurma tədbirləri görülür. Bir neçə sahədə islahatlar həyata keçirilir. Məsələn, inzibati sahədə keçirilən islahatlara əsasən knyaz mülkləri ləğv edilir, ölkə ərazisi prefektoriyalara bölünür, keçmiş knyazlar qubernator olur. Qubernator olmayan knyaz və samuraylar isə xəzinədən təqaüd alırlar. İdarəetmə sahəsində görülən islahatlara əsasən Avropa nümunəsində ilk nazirliklər yaradılır. Bu baxımdan Mutsuhito'nun 2. Mahmudun fəaliyyəti oxşardır. Osmanlıda da 2. Mahmud dönəmində Avropa nümunəsində ilk nazirliklər yaradılmışdı. 1889-cu ildə Yaponiyanın ilk konstitusiyası qəbul olunur və bununla da imperatorun qeyri-məhdud hakimiyyəti təsdiq edilir. Əhaliyə isə söz, mətbuat, vicdan azadlıqları verilir. Hərbi sahədə aparılan islahata əsasən samuray dəstələri ləğv edilir. Biz dedik ki, samuraylar xəzinədən təqaüd almağa başlayır. Və ümumi mükəlləfiyyət əsasında yeni silahlarla təsis edilmiş müasir ordu yaradılır. Bu baxımdan da 2. Mahmudla oxşarlıq təşkil edir Mutsuhito'nun fəaliyyəti. İqtisadi islahata əsasən vahid pul sistemi tətbiq edildi. Dövlət xəzinəyə məxsus olan sənaye sahələrini ayrı-ayrı sahibkarlara satdı. Yəni, Mei Mutsuhito düşünürdü ki, bir neçə çoxlu sənaye sahələrini dövlətin idarə etməsi həmin sənaye sahələrinin körlaşmasına, yüksək inkişaf etməsinə mane olur. Ona görə bu sənaye sahələrini başqa-başqa adamlara sataq, biznesmenlərə və onlar bu sənaye sahələrini inkişaf elətdirsinlər. Və beləliklə Mitsui və Mitsubishi kimi şirkətlər, özəl şirkətlər meydana gəlir. Təhsil sahəsində isə Avropa nümunəsində ilk orta və ali təhsil müəssisələri yaradıldı. Bu ilk ali təhsil müəssisələrinin yaradılması Əbdülməcidin Osmanlıda fəaliyyəti ilə oxşarlıq kimi götürülə bilər. Təhsil 6 yaşdan başlayırdı və ibtidai təhsil, yəni 4 illik təhsil icbari idi. İlk qadın pedaqoji məktəbi də məhz təhsil sahəsində aparılan islahatlar nəticəsində açıldı. 1894-95-ci illərdə Koreya uğrunda Çinlə müharibə aparıldı və Çin məğlub edildi. Yaponiya böyük miqdarda təzminat alır Çindən. Çindən təzminat alması baxımından Yaponiya, İngiltərə və Fransa ortaq xüsusiyyətə malikdir. Bildiyimiz kimi tiryək müharibələri nəticəsində Fransa və İngiltərədə Yaponiyadan, Çindən təzminat almışdı. Yaponiyada 94-95-ci illər müharibəsindən sonra ondan, yəni Çindən təzminat alır və Çin ərazisində sənaye müəssisələri tikmə hüququ əldə edir. 1904-5-ci illərdə Rusiya ilə müharibə aparılır. Tsusima dəniz döyüşündə Rusiya məğlub olur. Müharibədə Rusiya məğlub olur. Portsmut müqaviləsi imzalanır 1905-də və şərtinə əsasən Sakhalin adasının cənubu Yaponiyaya keçir. Yaponiya Cənubi Manjuriya və Koreyada öz şəriksizliyini təmin eləyir. Və eyni zamanda bu dövrdə artıq Yaponiya xeyli güclənmişdi və onun müstəmləkə işğallarına başladığını da görürük. Belə,
Yaponiya mövzusunda video dərsimiz bu qədər. Çalışdıq ki, ətraflı şəkildə sizə məlumat verək. İndi isə vəsaitimizdən mövzunu öyrənək. Sağ olun, hər birinizi uğurlar. Hələlik.